Mənim ismim Dilşad Hüseynov. Mən hazırda Data Oku Mərkəzində Buqateriya kursunda okuyamam. Mən başdan özü bir yıl okuyam, mən okuşda, çünki həm qızıqamam şuna yönalışa. Hazır Buqateriya düşüncəm boğanı üçün gəgəmə. Buqateriyadan başqa cisman təbiyyə qızıqamam, köpüncə futbola qızıqamam. Üdə ilə qarşılıq bildirməyən qarındaşım mənə təklif etkən iş örnü. Cəmadaşlarım yaxşı, okuduçum qızıqarlatıb, küldürüb, Yaxşı ötüb bələdi, dostlarımız, cəmadaşlarımız bizərə yardımdan bərd duradı, xatırlaşsaq. Mənim motivasiyonu qarındaşım Gülruh, motivasiya köprək bərib, düşündürüb, mənə örgətədi hər daim. Gələcəkdə xuda xalqlasa, bu qatiyyənin alışında okub, ilacı bolsa biznesmen bulacaq mən. Datanda olsa, kiçikin araq bir adli kurs boladı da oylamı, yeyəmdəkin fikrim özgərdi, keyin, kulay, şəraiti zor əkən. Həyatda yaşayalım şu, aldınca yürüş fəqət.